Türkiyə prezidenti Rəcəb Təyyib Ərdoğan İsrailin yeni prezidenti İtsaq Herzogla telefonla danışıb. Türkiyə mətbuatına istinadən xəbər veririk ki, Ərdoğan İtsaq Herzogu yeni vəzifəsi münasibəti ilə təbrik edib. İki ölkə lideri arasında Türkiyə-İsrail əlaqələri, regional məsələlər müzakirə olunub. Türkiyə-İsrail münasibətlərinin yaxın şərqin təhlükəsizliyi və sabitliyi üçün böyük əhəmiyyətə malik olduğunu vurğulayan Prezident Ərdoğan, iki ölkə arasında enerji, turizm və texnologiya başda olmaqla müxtəlif sahələrdə əməkdaşlıq üçün yüksək potensialın olduğunu vurğulayıb. Prezident Ərdoğan pandemiyaya baxmayaraq iki tərəfli ticarətin artdığını və bu potensialdan faydalanmağın ümumi maraqlara xidmət etdiyini bildirib. İki dövlət arasındakı fikir ayrılıqlarına baxmayaraq münasibətlər və dialoqun davam etdirilməsinə əhəmiyyət verdiyini deyən Prezident Ərdoğan, beynəlxalq ictimaiyyətin Fələstin-İsrail münaqişəsinin BMT qətnamələri çərçivəsində daimi sülhün və problemlərin hər tərəfli həllini gözlədiyini qeyd edib. Prezident Ərdoğan Fələstin-İsrail münaqişəsinin həllində atılacaq müsbət addımların Türkiyə-İsrail münasibətlərinin müsbət inkişafına da təkan verəcəyini bildirib.